Ona görə növbəti günlərdə, bugün bu barədə biz danışacağıq, növbəti günlərdə bizim hərbi əməliyyatlarımız elə aparılmalıdır ki, onların səmərəsi daha da təsirli olsun. Vaxt itirməyək. Bəzi hallarda yubanmalar var. Bəzi hallarda yubanmalara heç bir əsas gətirə bilmirlər. Bütün bunları biz təhlil edirik, təhlil edəcəyik. Yenə də deyirəm, Azərbaycan ordusu böyük rəşadət göstərir, peşəkarlıq göstərir. Biz 90-cı illərin əvvəllərində bir neçə il ərzində torpaqlarımızı itirmişik. Bugün hələ bir ay keçməyib, artıq Füzuli, Hadrut, Cəbrayıl, Zəngilan, Kəlbəcər, Qubadlı rayonlarının bir hissəsi işğalçılardan azad edilib. Və hər gün, yenə deyirəm, cəbhədən yaxşı xəbərlər gəlir. Düzdür, bəzi istiqamətlərdə ciddi düzəlişlərə ehtiyac var. Amma bütövlükdə qarşımızda duran hədəfə biz çatırıq. Hər gün gələn gün üçün döyüş tapşırığı verilir. Mən bu döyüş tapşırığını təsdiqləyirəm və demək olar ki, bu tapşırığın böyük hissəsi icra edilir.